ana olmaq. Ana olmaq ümid etmək deməkdir. Ana olmaq daim uşağının qayğısına qalmaq deməkdir. Ana olmaq hesabsızca sevmək deməkdir. Ana olmaq məsuliyyət deməkdir. Ana olmaq yalnız özünü düşünməkdən ömür boyu imtina etmək deməkdir. Ana olmaq hər zaman edəcək işləri olmaq deməkdir. Ana olmaq dünyanın o bir ucunda da olsa uşağının çətinliyini hiss etmək deməkdir. Ana olmaq neçə yaşına gəlmiş olursa olsun, uşağının ac olub olmadığından narahat olmaq deməkdir. Ana olmaq uşağını görəndə hər dəfə coşquyla sevinmək deməkdir. Ana olmaq yuxusuz gecələr deməkdir. Ana olmaq imtahan qapılarında gözləmək, yenidən şagird olmaq, hətta əsgər olmaq deməkdir. Ana olmaq həyatı uşağı ilə birlikdə yenidən yaşamaq və öyrənmək deməkdir. Ana olmaq güclü və cəsur olmaq deməkdir. Ana olmaq xoşbəxtlik deməkdir.